Təhsil Nazirliyinin 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində İdman, Sağlamlıq, Dostluq, Birlik mövzusunda rəsim müsabiqəsinin qaliblərinin təltif etmə mərasimi keçirilib. Tədbirdə Təhsil Nazirinin müavini Firudin Qurbanov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, Milli Olimpiya Komitəsinin baş katibinin müavini Azər Əliyev, müsiflər heyətinin üzvləri, məktəb direktorları və digər rəsmi şəxslər iştirak ediblər. Bakı şəhərində fəaliyyət göstərən 45 ümumi təhsil məktəbindən 6-10 və 11-14 yaş kateqoriyaları üzrə müsabiqəyə buraxılan 159 rəsm işindən 6-sı 1-ci yer, 12-si 2-ci yer və 16-sı 3-cü yerə layiq görülüb. Qiymətləndirmə müsiflər heyəti tərəfindən və sosial şəbəkə vasitəsilə aparılıb. Qaliblərə diplom və qiymətli hədiyyələr təqdim olunub. Müsabiqə Təhsil Nazirliyi, Milli Olimpiya Komitəsi və 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin birgə təşkilatçılığı ilə 20-28 iyul tarixlərində nəzərdə tutulan Avropa Gənclərinin 15-ci Yay Olimpiya Festivalı çərçivəsində həyata keçirilib. Müsabiqənin məqsədi Yay Olimpiya Festivalı haqqında məktəbləri məlumatlandırmaq, Olimpiya hərəkatını tanıtmaq, şagirdlərdə tolerantlıq, sülh, həmrəylik, dostluq hisslərini aşılamaq, uşaqların idmanla bağlı maraqlı fikir və düşüncələrini öyrənmək, yaradıcılıq qabiliyyəti və istedadlarını üzə çıxarmaqdan ibarət olub.